Dövlət Sərhəd Xidməti Gənclər və İdman Təhsil Nazirliklərinin birgə təşkilatçılığı ilə hər il keçirilən Sərhəd Hərbi İdman Oyunlarının final mərhələsinin qalibləri mükafatlandırılıblar. Mərasim Lənkəran Sərhəd dəstəsində baş tutub. Azərbaycan Sərhəd Mühafizəsinin 99-cu il dönümünə həsr olunan Sərhəd Hərbi İdman Oyununda 34 Sərhədyanı rayonunun 178 məktəbindən 890 şagird iştirak edirdi. Dövlət Sərhəd Xidməti rəisinin şəxsiyyət üzrə mavini Azad Ələkbərov, Gənclər və İdman Nazirinin mavini İntiqam Babayevin də qatıldığı mükafatlandırma mərasimində çıxış edənlər iştirakçı gəncləri təbrik edərək onlara uğurlar arzuladılar. Daha sonra Sərhəd Hərbi İdman Oyunlarında qalib gələn və fərqlənən komandalara kubok, diplom və qiymətli hədiyyələr təqdim olundu. Azərbaycanda həyata keçirilən gənclər siyasətinin əsas istiqamətlərindən biri gənclərimizin hərbi vətənpərvərlik tərbiyəsidir və bu sahədə hərbi idman oyunlarının rolu xüsusidir. Bu kimi oyunların keçirilməsi və burada məktəblərin iştirak etməsi həm onlarda vətənpərvərlik ruhunun yüksəlməsinə xidmət edir, eyni zamanda bunlar hamısı sabah əskərdir. Və onları müəyyən qədər bugün hərbi hissələrdə olduqları üçün onlarda hərbi fiziki hazırlıq mərhələsini keçirirlər. Bir qədər hərbi xidmət həyatının belə qısa da olsa hiss edə bilirlər və əminəm ki, gələcək hərbi xidmətlərində onlara müsbət təsir edəcək. Gərgin mübarizə şəraitində keçən final mərhələsinin yekunlarına görə Cəlilabadın Ləkin komandası birinci, Qusarın Zeyxur komandası ikinci, Beyləqanın Araz komandası isə üçüncü yerə layiq görülüb. Burada komandalar müxtəlif mərhələlər üzrə öz bacarıqlarını nümayiş etdiriblər. Sonda mükafatlanan komandalarla xatirə şəkli çəkdirildi. Eyüb Məmmədov, Vüsal Yaqubov, Lənkəran.